Gəncədə əvvəlki seçki təcrübələri, seçki prosesinin inkişafına dair tövsiyələr mövzusunda seminar təşkil olunub. Tədbir Hüquq və İnkişaf İctimai Birliyinin Avropa İttifaqı tərəfindən maliyyələşdirilən Azərbaycanda seçki hüquqlarına və məlumatlılığına dəstək layihəsi çərçivəsində reallaşıb. Seminar zamanı Azərbaycanda baş tutan seçkilər, bu istiqamətdə mövcud dünya təcrübəsi və s. mövzular ətrafında diskussiyalar aparılıb. İştirakçılar tərəfindən bir sıra təkliflər irəli sürülüb. Gəncədən əvvəl Sumqayıt Salyan və Şirvanda təşkil olunan qarşıdakı günlərdə Lənkəranda keçiriləcək seminar öz faydasını verəcək.